İqtisadiyyat Nazirliyinin Antinisar ve İstehlak Pazarına Nəzarət Dövlət Xidməti ve Çörək İstehsalçıları ile birlikte bu məhsulların qiymetlerinin yuxarı hədlərini müəyyənləşdirib. Oxu24.com haber verir ki, bu barədə qurum açıqlama yayıb. Məlumatda deyilir ki, son dövrdə dünyada baş verən iqtisadi proseslərin və COVID-19 pandemiyasının təsirləri 2021-ci il ərzində dünya bazarlarında ərzaqlıq buğdaya tələbin artması və buğda istehsalçısı olan ölkələrin daxili bazarı qorumaq məqsədi ilə həyata keçirdiyi müxtəlif proteksionist tədbirlər fonunda ərzaqlıq buğdanın qiyməti kəskin artıb. Belə ki, idxal qiymətləri və emal xərcləri nəzərə alınmaqla, hazırda bu məhsula real qiymət formalaşmış, un və çörək istehsalçıları ilə qiymətlərin yuxarı hədləri müəyyənləşdirilib. 50 kiloq bir kisə unun topdan satış qiyməti 35,9 manat 500 qırlıq ənənəvi çörəyin pərakəndə satış qiyməti 50 qəpik, 650 qırlıq ənənəvi çörəyin pərakəndə satış qiyməti 65 qəpik.